Gecə paytaxtın Binəqədi rayonu Baksol yolu adlanan ərazidə piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə nəticəsində 1992-ci il təvəllüdlü Məhərrəmov Vüsal Miralioğlu yaralanıb. O, bir saylı mərkəzi klinik xəstəxanaya çatdırılıb. Vüsal Məhərrəmova sağ baldırın sınması diaqnozu qoyulub. Qəzanı kimin törətdiyi məlum deyil. Faktla bağlı araşdırma aparılır. Kamil Əmirli, Elşad Mətləboğlu, Baku TV.